Pomidorlar da yetişməyinə az qalıb. Tezliklə kaçmaz pomidoru ala biləcəyik su bazardan. Biz de burada satmaq üçün deyil. Ancaq öz tələbatımızı ödəmək üçündür. Kiçik belə 3 cərgə pomidordur. Pomidor şitlərinin arasından gezende, bak bu şitlərinin arasından gezende ayaqqablarımız, ayaqlarımız sap sarı ola bilər. Pomidordan elə bir vay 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 güclü yağış başlayacaq leysan. Vay vay, bu pomidor videosu çevrini boldu. İldırım nar ağacı da bak ne geçen çiçekliyip. Ona göre bu mahnı koşulları nar ağacı, nar çiçeği. Bak ne güzel. Leysan başlanacağım ben. Çekişimi yakınlaştırın. Bak. Pomidorlar çekirdim. Bak pomidor arasında gözümde bu. Şurada tükçüklər var bak bu. Gövdə hissəsində. Onlardan adamın əl ayağı sapsarı olur. Burada var, reyhanlar var, onları da çəkmişiz. Bir cərgə qəşəng reyhanlar. Hər şey orqanik girirsən reyhan tərəvəzdən. Salatçın buradan reyhanlardan koparırsan, sonra keçirsən oradan pomidordan, pomidordan yığırsan 5-6 sonra ne yemirsin, sonra aha bak biberler de əmələ gəlir ki bak biberler de gül bak görürsün ki əmələ gəlir. Yağış güclənir artıq, mən çəkişi dayandırmalı olacağım. Bula qarğı dallar da. Sonra keçirsən bax buradan xiyarlardan da yığırsan. Xiyarlar da burada qəşəng. Bu alçaları da kənərdə çəkirəm də burada. Ağacda necə qalıbsa. Bunlar payız alçası deyirlər, biraz gec yetişən alçadır. İndi turşu qızarandan sonra qəşəng olur. Bundan turşu hazırlamaq üçün turşu urub müxtəlif nə bilim məhlullar hazırlamaq üçün lavaşana həm alçadan sonra nə hazırlayırlar. Hamısına yarayır. Bəlkə xiyarlar da ana var. Baba. Qəşəng xiyarlar da var burada. Fokusu niye? Tutmuş. Tikanlarına valla bula batır. Bula temizlenir. Gülü burnunda xiyar budur. Bak gülü burnunda. Vay islandım. Kaçtım. Nisan yağışı başladı. Artık bağda durmam.